2392 nəfər Ermənistan sakini Qarabağda döyüşlər zamanı itkin düşən yaxınlarının tapılması üçün Rusiya sülh məramlarına müraciət edib. Bu barədə erməni mediasında məlumatlar yayılıb. Qeyd edilir ki, Rusiya Müdafiə Nazirliyi artıq 2392 nəfərdən çox şəxsin itkin düşənlər barədə məlumat toplamaq məqsədi ilə qaynar xəttə müraciət etdiyini açıqlayıb. Bütün müraciətlər qeyd olunaraq bazaya daxil edilir və məlumatlar birgə axtarış qruplarına ötürülür. Ermənistan kütləvi informasiya vasitələrində yer alan məlumatlara əsasən Ermənistan Müdafiə Nazirliyinin müharibədə ölən, itkin düşənlərin və ya əsirlərin sayını gizlətməsinə baxmayaraq real rəqəmlər yavaş-yavaş üzə çıxır. Rusiya Federasiyası Müdafiə Nazirliyinin məlumatına istinadla bildirilir ki, müharibədə itkin düşmüş 2392 nəfərin axtarışı aparılır. Bu isə qarşıdakı günlərdə itkilərlə bağlı yeni rəqəmlərin üzə çıxacağını xəbər verir. Хорошо. Мы ваши данные записали. Если будет что-то известно, мы вам перезвоним.